23-cü sual, dəqiq dəyişlənmiş əqrəbli saat 17.10-u göstərəndə dərhal sonra onun yalnız dəqiq əqrəbi 8 dəqiqə ərzində hərəkətsiz qalmışdır. Deməli bu nədir? Xarab saat sualıdır. Deyək ki, saat 17.10-u idi. Dəqiq əqrəbi 8 dəqiqə duraqlayır, dayanır. Həmin vaxtı deyək, saatla saniyə əqrəbi normal şəkildə hərəkət edirdi. Dey, belə olan vəziyyətdə ilk dəfə həmin bu xarab saatda Əlo yəni, 8 dəqiqə dəqiq qırəbi dayandırandan sonra sonra öz hərəkətinə davam edir. 8 dəqiqə zəilib bir fasilə olub da. Bir növ elədir ki, saatın o dəqiq qırəbin əlimizlə 8 dəqiqə saxlayırıq, amma normal şəkildə saatla saniyə hərəkət edir. 8 dəqiqədən sonra buraxırıq, başlayır özü hərəkət etməyə. Dey, həmin va bu xarab saatda ilk dəfə dəqiqə ilə saat əqrəbi hansı saatda üst-üstə düşərlər? Hansı vaxtda üst-üstə düşərlər? Dey, həmin vaxtdır bizim normal real saatımız bəs neçəni göstədir. Bunlar iki şərt daxilində olur. Ya bir baş qarab saati soruşur, ya otaqdakı xarab saatda dəqiqə ilə saat əqrəbi üst-üstə nə vaxt düşüblərsə də, həmin vaxtdır. Real saat nəyi göstədirsə onu soracaq. İki cümlənin axırına, yəni verilən suala fikir vermək lazımdır. Bu dey reallıqdır. Bunları da bu cür bəhalləyirik. Düsturu var ümumi. 12x - fasilə = x-sı x, x üzə gəlinsin məsafə. Bu 17.00 -no -no bura. Onu tez kənardan çəkərəm. <coughs> Məsafəni təyin eləməkdən ötəri. 1 bura olsun, 2, 3 bura, 4 bura, 5 olsun, bura 6 olsun, 7, 8 buranı qeyd eləyək, 9 buranı 10, buransa 11. Tez o xətti çəkirəm ki 17.00 -no -no, bax bu demək. Amın o məsafə dediyimiz nədir? Dəqiq əqrəbi saat əqrəbindən nə qədəm məsafədədir? O da baxıram ki 5, 10, 15, 20, 25 dəqiqə məsafədədir. Bu məsafəni yerinə 25 yazırıq. Fasilə isə dəqiq əqrəbi nə qədən dayanıbsa da həmin şeyi yazırıq. 8-i. Və başlayıram hesablamaya ki 11x = 33-ə. Burdan da x = 3-ə. Da x-i 3 aldıq, bizim bu məsələmiz qutarmır. Təxmin bu bu qismdə aparıb ölçü yerinə yazıram. Olur neçə? 28. Həm də 28-i saatımın üzərinə gəlirəm. Yəni 17:00-ün üzərinə 28 dəqiqəni əlavə etsək, olur 17:28. Bu 17:28 aldığımız odur ki, xarab saatı ilk dəfə dəqiqə ilə saatə qıra bilib, bu vaxta düşübdi. Bizdən normal saatı, real saatı soruşursa da, aldığın cavabın üzərinə də əvvəldəki o fasiləni, yəni 8 dəqiqə duraqlamışdı, həm də 8 dəqiqəni əlavə edirik. O deyir 17 36. İndi bunun əgər real saatı soruşursa, bunun iki təsdiq yolu da var ki, variantların arasından hansı 12-yə bölünürsə də dəqiqəsi həmin cavabı, doğru cavabı kimdə götürə bilərik. Əgər vaxtınız qalmazsa bu metoddan da istifadə edə bilərsiniz. Amma ən gözəli, ən yaxşısı rəsmi qaydasını bilməkdir. Deməli, burada da cavabımız elədir, D variantı əgər bizdən rial sadə soruşmuyumsada elə aldığınız 17 28-i götürməliyik. Burada isə 12-yə bölmək qaydası keçmir. Keç salaq digər sualımıza. 24-üncü sualımız hesab əməllərinə bağlı test tapşırığıdır. Bölmə əməliyatını verib. Bunu da qeyd eləsək Deməli ABB A ədədini bölüb C6B ədədinə 3C dəfə alınıbdı, qalıqda 0 alınıbdı. Burda misala giriş C-dən eləmək olar. Ki C-miz burdan 2 imiş. Hardan təyin edirəm? Bu 2-ni B-yə vurub bura yazıb, 2-ni 6-ya vurub bura yazıb, 2-ni də 2-yə vurub bu baş C-ni alıb 5. Deməli bu 2 olmalı imiş ki, 2-ni 2-yə vurum 4, bir də yadda qalsın ki, həmişə şey 5-ə çevirirsən. Yəni C burada 2 qiymətini alır. C-nin 2 qiymətini alandan sonra x istəyəri a ilə b-ni tapmağa. k buradan 3-ü b-yə vurub bura yazıb, 3-ü 6-ya vurub 8 bura yazıb, 3-ü 2-yə -ya vurub 6 bura yazacaq. 100 də yadda da qalıb deyəndə 7. Ha? 3 dəfə 6-nın 18, 3 dəfə 2-nin 6, bir də yadda 7. A burada ya 7 olar ya 8. Yəqin ki cüt rəqəm olar. 8. A-lara 8 versək tap B də ortalığı çıxar. 2-ni mən nəyə vurum ki, bu 8 eləsin? 2-ni 4-ə vuraq ki, 8 eləsin. 2 dəfə 6-mız 12, 2 yazaq. 1 yadda. 2 dəfə 2-miz də 4, bir də yadda 5. Deməli təyin elədik ki, A-mız buradan 8 imiş, B-miz 4 imiş, C-miz isə 2 imiş. Bizdən bunların hasilini soruşur, o da deyir 64. D variantı. Digər suallarımıza da keçid edəyək. Deməli 25-ci sualımız Bu da dövlət qulluğunun imtahanına düşüb, sıra izləmələri, sıraya aid olan test tapşırığıdır. Deyir ki, göstərilən bax bu ədəddə 10 rəqəmini elə silməlisən ki, siləndən sonra ala biləcəyin ən böyük ədəd olsun. Yəni yerdə qalan ən böyük ədəd olmaqdan ötdür. Nə deyir ki, onların mərtəbə qiyməti ən böyük olmalı da. Ən böyük mərtəbə vahidləri Nə böyük rəqəmlər düşməlidir. Yəni əvvəldəki bu 1-i, 2-ni, 3-ü, 4-ü silərəm ki, ədədim 5-lə başlasın. 4-ünü belə istifadə etdim, o rəqəmlə. Daha sonra yenə qabağıma çıxan bu 1-i, 2-ni, 3-ü, 4-ü silirəm, 4 rəqəmində belə istifadə etdim. Qaldı 2 rəqəm, yəni 10-a tamamlamaq məqamları. Və buradan da 1-nı, 2-ni çıxaram və yerdə qalanlar mənim ala biləcəyim ən böyük ədəd olar. 5 5 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 Və bununla başlayan cavab olmalıdı, o da D variantında öz əksini tapır. Digər sualımız barmaq sualı ilə bağlı test tapşırığıdır. Ki testsiz imtahanlarda da rast gəlinibdi. 2023 təbili çərsinə verilib, iş tapı olaraq, bir də magistr jurnalında verilibdi, 5-6 il bundan qabaq nümunə olaraq deyir ki, bir şagirdim, beş oldu. Aşırı. Bax bu tip test tapşırıqlarını kanalda girib baxa bilərsiniz. Yəni 2023 tədvinçilər üçün. Buna aid bütün test tapşırıqlarının hamısını həll etmişəm. O izahatdan da bəhrənmə bilərsiniz. Nəticə bu tip və bunun başqa formulları da var. Oradan da görə bilərsiniz. Bax bunları biz bəzi müəllimlər də gələcəyə çıxaxma edirlər müsbət mənfi ilə. Amma dimin özümü açıqladığı bu üsul ki yalan doğrudur. Yəni yalan və doğruları yazmaqdır. Məndə dimniz açılıbsa da o cür nə də gecikə də eləyəcəm. Elə bil ki ailədə, indi burada oyundan bəhs edir. Mən bunu bu cür təsəvvür edirəm ki, təkcə ailədə 6 dənə uşaq var və bunlardan hər hansı biri qabı qırıbdı. Bilmirik, altısının altısı da qabı qıra bilər. Bir-bir ehtimalları hesablayacaq. Birinci qabı qırsa kimlər yalan danışa bilər, doğru danışa bilər? İkinci qabı qırsa kimlər yalan danışa bilər, doğru danışa bilər və s. və elə x. Altı nəfər olduğuna görə bizim burada 6 dənə ehtimalımız var. Bir də bu tip məsələlərdə ən önəmli nədir? Ən axırda soruşduğu ki, ona uyğun olaraq biz cavabı təyin edəcəyik. Yuxarıdan şərtdə də deyir ki, barmağını sağa ediyən deyir ki, sağdaşlardan biridir. Barmağını sola ediyən deyir ki, soldaşlardan biridir. Barmağını aşağı ediyən deyir ki, mənəm. Barmağını yuxarı ediyən deyir, mən deyiləm. Bu ismanik işarələri isə üzgün olsun və ya gülən olsun fərqi yoxdur, susmaq bildirir. Bu bütün test tapşırıqlarında belədir. İndi tutaq ki, qabı birinci qırıb və biz də bunu bilirik, amma buna uyğun olaraq soruşuruq. Kiyə görək qabı kim qırıb və kimlər yalan danışır, kimlər doğru danışır. Əgər qabı birinci şəxs qırarsa da, mən də bir-bir gəlib bu uşaqlardan soruşuram. Bizdən soruşuram, qabı kim qırıb? Busur. Bu, Heç nə demir. Amma bilir, yəni tutaq ki, qabı birinci qırıb. İkinci deyir ki, sağdakılardan biridir. Yalan danışır, düzdürmü? Çünki axı biz bilirik, soldaçıdır. Ona görə olur, sumaq, yalan. Üçüncü deyir, qabı soldaçılardan biri qırıb. Bu ehtimalda bəli, doğru danışır, çünki 1 üçün solundadır. 4-cü sual. 5-inci barmağını yuxarı edir, deyir ki, mən deyələ düz danışır. Barmağını aşağı eliyən deyir ki, mənəm, bu da yalan danışır. Axı demişik, qabı birinci qırsın. Bax, əgər qabı birinci şəxs qırarsa da və ya onu təklif edən birinci olarsa da, o zaman yalan və doğru danışanların arzılığı bu cür olur. İndi keçid alaq ikinciyə. Ki, tutaq ki, qabı ikinci qırsaydı, bəs yalan və doğru danışanlar necə düzülmüş olardı? Qabı əgər ikinci qırarsa da, birinci dən soruşur, qabı sənmi qırırsan? Sus. İkinci deyir, sağdaşlardan biridir. Yalan danışır axı özüdür. 3-cü deyir soldaşlardan biridir, yəni 2-ni göstərtməyə çalışır, doğru danışır. Bu stur barmağını yuxarı elyən deyir mən deyiləm, düz danışır. Barmağını aşağı elyən deyir ki mənəm. Bu da yalan danışır. Deməli bu cür nə düzülür? Stur yalan danışır, doğru. Stur doğru, yalan. İndi bu səfərdə ehtimal edirik ki, tutaq ki qabı üçüncü şəxs qırıq və ya oyunu təklif edən üçüncü şəxsi onda kimlər yalan danışacaq, kimlər doğru danışacaq. 1-ci susur, 2-ci deyir sağdaşlardan biridir, düz danışır. 3-cü deyir soldaşlardan biridir, özü qırıb qabı, yalan danışır. 4-cü susur, 5-ci deyir ki mən deyim <laughs> düz danışır, 6-cı deyir ki mənə yalan danışır. İndi bu səfərdə ehtimal edirik ki qabı 4-cü qırıbdır. Görək kimlər yalan danışır, kimlər doğru danışır. 1-ci sür, 2-ci deyir, sağdaşlardan biridir, doğru danışır. 3-cü deyir, soldaşlardan biridir, yalan danışır. 4-cü sür, 5-inci deyir, mən deyiləm, düz danışır. 6-cı deyir, mənəm, yalan danışır. İndi bu səfərdə ehtimal edirik ki, təkcə qabı 5-inci qırıb, buna uyğun olaraq kimlər yalan danışır? Kimlər doğru danışır? 1-ci susur. 2-ci deyir, sağdaşlardan biridir, doğru danışır. 3-cü deyir, soldaşlardan biridir, yalan danışır. 4-cü susur. 5-ci deyir ki, mən deyiləm, yalan danışır. Axı budur. 6-cı da deyir ki, mənəm, bu da yalan danışır. Qaldı bir dənə ehtimalımız, o da 6-cı. Əgər qabı 6-cı qırarsa və ya oyunu 6-cı şəxs təklif edirsə də onda yalan doğru bu cür nə düzdür. 1-ci sual, 2-ci də yer sağdaşlardan biridir. Doğru danışır. 3-cü də yer soldaşlardan biridir. Yalan danışır. 4-cü sual, 5-inci deyil. Mən deyirəm, düz deyir bu vəziyyətdə. Çünki biz 6-ncını götürmüşük. 6-cı da deyir ki, mənəm. Bu da doğru danışır. Bax, 6 altı ehtimalın 6-sını da yazdıq. Bundan sonra nə deyir bizə? Ən əsas bu, bu axırda soruşduğu odur doğru və yalan məlumat verənlərin sayı eynidirsə də. Yəni biz o vəziyyətə baxacağıq ki, orada yalanla doğurların sayı eynidir. Baxın, birinci ehtimalda doğru ilə yalan hərəsi 2 dənədir, düzdür? İkinci ehtimalda iki doğru var, iki dənə yalan var. Burada düzdür? Sonra üçüncüdə iki doğru var, iki yalan var. Bu da düzdür. Dördüncü şərtdə iki doğru var, iki yalan var. Bu da bizim şərtimizə uyğundur. 5-ci şərtdə fikir verirsiz, 3 dənə yalan var, 1 dənə doğru. Bu bizim şərtimizə ödəmir. 6-cı şərtdə 3 dənə doğru var, 1 dənə yalan var. Bu da bizim şərtimizə ödəmir. Deməli cavabımız olacaq 1 2 3 4. Ümumiyyətlə bu tip test tapşırıqlarında bəzən yəni e, baxırıq da bəzi videolara ki, bu susanlar hesaba qabı qıran və ya oyunu təşkil edən ola bilməzdir. Xeyr, o yanlış məlumatdır. 6 dənə şəxsin, 6-sı da oyunu təklif edən ola bilər, 6-sı da qabı qıran ola bilər. Yəni bu səndən soruşulandan asıldır. Keçəliyyə digər sualımıza o da maraqlı suallardan biridir. Cədvəllərlə bağlı, ərəncəli zədvəllərlə bağlı test tapşırığıdır. Deyir ki, kvadratın xanalarına 1, 2, 3, 12, 13, 14 ədədlərini xanaları elə yerləşdirmək lazımdır ki, soldan sağa və ya yuxarıdan aşağıya və cəmləri bir-birinə bərabər olsun. Deyək ki, bo, bu rəqəmləri elə düzməlisən ki, sətir üzrə hamısının cəmi eyni olsun, sütun üzrə hamısının cəmi eyni olsun. Bax, bu tip testlərdə nə edirik? Bizim kvadratımız 3x3 olduğuna görə, sağa təklif olunan bu ədədlər, bir də cədvəlin içərisindəki bu ədədlər hamısı toplanılır. Kvadratımız 3x3 olduğuna görə, o ümumi cəm bölünür 3-ə. Əgər kvadratımız 4x4 dördü olsaydı, Bunun cəmi böləcilik 4-dür. İndi bunların hamısını toplasaq 1 2 3 12 13 14 üstə gələnsin cədvəlin içindəki ədədlər 19 18 və 20. Bölürəm bunu kvadratın 3x3 olduğuna görə 3-ə. Və burdan da nəticə alırıq ki, 30 4 eləyir. Yəni bütün sətrlərin cəmi 34-dür. Bütün sütunların cəmi 34-dür. Bu yuxarıdan aşağıdır belədir, sətir üzrədir. Bunu təyin edəndən sonra rəqəmləri yerləşdirmək bizlikdir. Deməli, gəlirəm bax bu sütuna. Quranı verib 34. 20-dir, çatışmır 14. Bura 13-lə 1 yaza bilərik və ya 2-nə 12-ni yaza bilərik. 13-lə 1-i yazsaq bura, bura 13 yazaram, bura da 1 yazaram. Aslında ehtimaldır, sadəcə olaraq əvvəzdən həll olunub deyən ona görə yazdım. 13 bu, 18 bu, onda C-nin də qiyməti nə olur? 3 olur. İstifadə edərikcə ədədlərin üzərindən xətcəki bir də təkrarlardan istifadə eləməyəsən. 13-dən istifadə elədik, 1-dən istifadə elədik, 3-dən istifadə elədik. Burdan da Y-ni təyin edə bilərik. 19 bu, 1 bu. 20 çatışmır. Nəyimiz? 14-ümüz. Və bu 14-ü burdan çıxıram. Yerdə qalan bu A ilə B-nin cəmi nə isə 2 ilə 12 qalır. 2. 2-ni bura versəm, 10, 2-ni də bura versəm, bu sütunun da 34 cəmini ödəmiş olaram. İndi bizə deyək ki, A + B, yəni 14 + D + F. D-miz 13-dür, F-miz də 1-dir, 14. Bunları yəni köklü şəkildə də 14 götürə bilərdin. A ilə B-nin cəmi 14, D ilə F-nin cəmi də 14. Sadəcə olaraq, burada C ilə Y-ni təhrikdə cəvap biz tapaq, iki misalı həll eləmək dönüldür. C ilə də Y-nin bir yerdə cəmi bu da eləyir 17. Beş də quları toplayıram, bu 17-ni də burdan çıxsam, cavab almış olaram 11. Burada da doğru cavabımız E variantı. 28-ci sualımıza da keçid edək. 28-ci sualımız zəncir əlaqəsidir, şəklin analizində. əsaslanan test nümunəsidir. Testi rahat şəkildə tapmaq olur. Sadəcə axırda soruşduğu sual ki var, o biraz adamı çaşqınlığa salır. Nə deyirdi? Figur deformasiyaya uğrayaraq aşağıdakı şəkllə düşmüşdür. Verilmiş şəkillər arasında bağlar verilmişdir. Verilmiş bağlara əsasən aşağıdakı şəkli tapın və soldan sağa doğru bu önəmli məsələdir. Bax bu deyir, ha? soldan sağa doğru düzülüşdə. Yəni bu aşağıda görürsünüzmü? Belə rəqəmliyi 1 2 3 4 5 6 7, ən sonunda isə 8. Yəni bu hərfləri düzlərkən soldan sağa qarşına çıxacaq ki hərflər olacaq ha ki birinci kümün gələcəyi sonra a mü gəlib sonra i mü gəlib o ardıcılıqla sən tapmalısan bu testi. Yəni testin canı burdadır. Yoxsa tapılmağına tapılır. Yaxşı, bunu da belə eləyək, bu rəqəmlərlə buların üzərinə yazdığımız kodları qarışdırmamaqdan ötəri buların üzərinə xətt çəkirik. Ki hələ ki bunlar yoxdur. Və a müz özü ki kodudur. Haralara kodu var? Birincisi ümumuma hamısını yazaq. 2 xodludur, bu 3 xodludur, bu 4 xodludur. Yəni o kvadratdan 4 dənə xətt çıxdığına görə ona 4 xodlu deyirəm. R-dən 2 xətt çıxdığına görə buna 2 xodlu deyirəm. M-dən 4 xətt çıxdığına görə 4 xodlu deyirəm. T-dən 3 xətt çıxdığına görə 3 xodludur. İ-dən 4 xətt çıxdığına görə 4 xodludur. O-dan 2 xətt çıxdığına görə 2 xodlu deyirəm. Sonra bunların kodunu-kodunu da yazıram. O nədir? A-nın özü 2 xodludur. Yəni özündən 2 xətt çıxır haralara gedir. Elə gedir 3 kodludur, M-ə gedir 4 kodludur. Bax onu da mötərizənin içindən yazıram. 3 4. Sonra bu R-i yazaq. R-in özü 2 kodludur. Haralara kodu var? Q-ya və M-ə. Yəni Q 4 kodludur, M 4 kodludur. Sonra bu O-nu yazıram, birinci iki kodları yazaq. Bunun bir 3-yə, bir də 4-yə kodları var. 3-yə və 4-yə. Soriç kodların kodunu da yazsa Üç xodunun hara kodu var? Bax, 4 diyə, 4 diyə, yanəs də 2 diyə. Yəni 2 4 4. Bu üç xodunun kodlarını yazsaq, 4 diyə, 4 diyə və 2 diyə kodu var. 2 4 4. Eyni şeyi 4 xodlulara da tətbiq eləsək, şu nozu 4 xodludur. Hara kodu var? 4 diyə, 3 diyə, 4 diyə və 2 diyə. Yəni 2 3 4 4. Yəni ən çətini testlərin belə öhdəsindən belə yazmaqla gəlmək olar. Bu mövzuda 4 kodludu. Haralar kodu var, 2-liyə var, 3-liyə var, 4-liyə var, 3-liyə var. Yəni 2, 3, 3, 4. Soruda düşürəm həmin əməliyyatları aşağıda eləməyəm. Buların kodlarını yazıram. Bu 3 kodludu. Sonra bunun özü 2 kodludu. Altındakı rəqəmlə qarışdırmayın o sıralamamızdı bizim. Bu 3 xodludur. Sonra bu 4 xodludur, bu 2 xodludur, bu 4 xodludur, bu isə 4 xodludur, bu isə 2 xodludur. Gəl buranı təyin edək. Bu 2 xodludur. Haralar kodlar? 3 və 4-ü yazaq. Sonra bu 2 xodunun kodlarını yazaq. İki dənə 4-lü xod var. Bu kiləyin isə 1-3-lü və bir dənə 4-lü xodu var. 3 4. Necə təyin edəyək? Hələ ki xodlara baxdım. Bağ xodların içində yeganə bu Rdir ki, fərqlənir. Özü ki xoddudur, mötərizəsinin içində 4-4dur. Həmin yer bax buradır, R. Er. Cəmi bizim 3 dənədə 4 xoddumuz var. Biri M-dir, biri Q-dur, biri də İ-dir. R-in 2 dənə 4-lü xodu var, Q-ya və M-ə. Və bunlardan biri Q olacaq, biri M olacaq. Bir başqa yerdə də 4 xoddumuz var. O nədir? İ-dir. Çi R-dən ora xətt çəkir. Həmin burada İ yazaram. İ-nin də haraları kodu var. 1-likiyə kodu var. 2-3-lüyə, bir dənə də 4-yə. Yaxşı, İ-nin bir dənə yeganə 2-xoddə olan kodu hansıdır? Həmişə şey odur, bax. Həm bu İ-dən bir dənə 2-liyə xətt gedir, həmişə şey bax budur. O yer olacaq o. Onun özünün neçə yerə kodu var? 2 yerə. Biri 4-lük T-yədir, biri 3-lük T-yədir. Onda İ-nin oya olan kodunu bilirəm, onun İ olan kodunu bilirəm. Onda O-dan bir dənə xətt gedəcək hara? T-yə. Cətini bir yeri tapana kimdir? T-dən 3 yerə kod var. Biri O-yadır. Biri İ-yədir, biri isə Q-yadır. T-dən İ olan kodu bilirəm, tapmışam. T-dən O olan kodu bilirəm, tapmışam. Onda T-dən bir dənə yerə kod var ki, o da ki Q-dur. Dediyax bu nöqtə qoyduqlarımızdan biri Q-dur, biri M-dir. Onda burada M yazar. Qaldı 2 dənə hərf, 2 dənə hərfimiz Şi, biri çikodlu'du, biri çikodlu'du. Tapmışım, Bak, odu, çikodlu, ki 1 2 kodludur, 1 3 kodludur. Çixotlardan ikisini tapmışıq, R-nə O-nu. Var 1-i O'dur, çixodur. Tapmışam. 1-i də R-dir ki, çixodur. Bununla tapmıcam. Qalır bir dənə çixodumuz, odaki çi A. Həmin bu boşluğa da çixod bi A yazırıq. A-dan da 1 4-lüyə kod var, bir də 3-lüyə kod var. Bu A-dan da 4-lüyə olan kodumuz nədir? M-dir. 3-lüyə olan kodumuz isə L-dir. Bura da L yazırıq. Söz, quranı tamamladıq qalmayandan sonra baxın bax buranı silərsinizsən. Altındakı rəqəmləri görək, təyin edəcəyik. Və keçən illəri Vergin imtahanında düşən suallardan biri də budur. Yəni çox böyük ehtimal ki, bir il də bundan bir dənəsini verərlər. Bu deyir ha, Q A E İ R. -ir. İr demir a, bu arzuluqla düz. Deyək, yəni bu hərfləri soldan sağa doğru. Yəni bax belə 1 2 3 4 sıralama belədir. Soldan sağa doğru. Yəni kiçik rəqəmdən böyük rəqəmə doğru qarşına çıxacaq hərfləri o ardıcılıqla düz. Biz də baxırıq ki, soldan sağa doğru baxsaq, iş qabağımıza bu 4 dənə hərfdən hansı çıxır? R çıxır, düzdür? Daha sonra R getdi, qaldı Q, A və İ. Sonra qarşımıza İ çıxır. Sonra qarşımıza Q-dan A-dan Q çıxır. Sonra da qarşımda ən sonda 8-ci bu gəldiyinə görə A çıxır. Olur riqa. Deyəndə bunu kodlaşdır. Amma bu rəqəmlərlə baxın. Riqa nə deyib? 4. İyə nə deyib? 2. Şüyə nə ilə deyə kodlaşdırır? 1. A-mız necədir? 3. Deməli bunu götürəsiz. 4 2 1 3. Maraqlı sual idi bu. Keçə salaq 29-cu sualımıza, o da maraqlı suallardan biridir. Və hə, Bilin yüksəliş imtahanında verilən test tapşırıqlarından biri budur. Çox böy ehtimal ki, yəqin ki imtahanda da iştirak edəcək bu tip test tapşırığı. Bunun digərlərindən fərqi nədir? Bir ağın, bir qara bir-birinin simmetriyasıdır. Amma adətən biz o şablon tipli test tapşırıqlarına hamısı eyni rəng olurdu, ağ olurdu. İndi burada hər şəkilin öz cütünü tapmalıyıq. Bunu rəqəmləsək 1 2 3 simmetriyadır bu. 4 5 6 7 8 9 10 11 12 13 14 15 buna da dedim 16. İndi hər şəkilin özünün cütünü tapmalıyıq. Yəni 1 ağı cütü bir bozdu. Və burada birinci şəklin cütü 10-cu şəkildir. Yəni simmetriyası. Fikir verin 1-dən 10-a bir-birinin simmetriyasıdır. Bu üstünə xətcəkirəm ki, bunlardan istifadə eləyim. Sonra ikinci şəklin simmetriyası yoxdur. Bunu saxlayıram və beləcə tərcibəyə alıram. Üçüncü şəklin simmetriyası 9-uncudur. Plan da 9 getdi. 4-cü şəklinin simmetriyası 11-ci şəkildir. 4-lə də 11-ciyə gedir. Daha sonra 5-ci şəklinin simmetriyası 12-ci şəkildir. 5-lə də 12-nə apardıq. Daha sonra 6-cı şəklinin simmetriyası 16-cı şəkildir. 7-ci şəklin simmetriyası 14-cü şəkildir. 7-ci şəklin simmetriyası 14, 8-ci şəklin simmetriyası 15-ci şəkildir. Deməli burdan qaldı 1, 2, bir də ki 13-cü şəklimiz. Bunu özümüz rəqəmləndirmişik ha. Bax gördüyünüz bu 2-ci şəkil, bir də burdakı 13-cü şəkil. Və buları biz tapmalıyıq aşağıda bu alt dənə şəkillərdə. Deyir ki, hansıları qanmoyğunluğu pozur? Qanmoyğunluğu bu ikisi pozur, çünki bunların simmetriyası o zərgədə yoxdur. Bu da o şəkillərin biri budur və ikinci deyim. Bu 13 dediyimiz şəkildə qurdub 4-cü şəkildir. Deməli cavab olur 2 4. E variantı